İyunun 18-də Azərbaycan Yazıçılar Birliyinin 80 illik yubileyi keçirildi. Əvvəlcə Prezident Administrasiyasının Humanitar Siyasət Məsələləri Şöbəsinin müdürü Fatma Abdullahzadə Prezident İlham Əliyevin Azərbaycan Yazıçılar Birliyinin yaradılmasının 80 illik yubileyi münasibətilə təbrik məktubunu oxudu. Məktubda qeyd olunur ki, müstəqilliyimizin əldə olunmasında və möhkəmləndirilməsində yazıçı və şairlərimizin xidmətləri danılmazdır. Xalqın şüurunda azadlıq hisslərinin yaşadılmasında, daha da güclənməsində yazıçı və şairlərimizin yaradıcılığının gücü ölçüyə gəlməzdi. Onlar heç kəsin dilinə gətirməyə cürət etmədiyi bir vaxtda müstəqillik ideyalarının carçısı olmaqla dərin məhəbbət və rəğbət qazanıblar. Dövlət başçısının məktubunda o da qeyd olunub ki, Azərbaycan dilinin inkişafında da yazıçıların rolu təqdirə layiqdir. Qloballaşma şəraitində Azərbaycan ədəbiyyatı qarşısında duran problemlər olduqca mürəkkəb və geniş miqyaslıdır. Əminəm ki, siz onların öhdəsindən layiqincə gələcəksiniz. İlk növbədə ona görə ki, sizin başlıca amalınız ölkəmizin çiçəklənən, inkişaf edən firavan və qüdrətli bir dövlətə çevrilməsidir. Mərasimdə çıxış edən xalq yazıçısı, Azərbaycan Yazıçılar Birliyinin sədri Anar təbrikə görə Azərbaycan dövlətinin başçısına təşəkkür etdi. Bildirdi ki, hakimiyyəti dövründə ədəbiyyat və incəsənət xadimlərinə daim diqqət və qayğı göstərən ulu öndərin bu strategiyasını hazırda Prezident İlham Əliyev uğurla davam etdirir. Daha sonra xalq yazıçısı Anar təşkilatın keçdiyi tarixi yola nəzər saldı. O qeyd etdi ki, 1934-cü ilin iyun ayından yaradılan Azərbaycan Yazıçılar İttifaqının ilk sədri Məmməd Kazım Ələkbərli olub. Sonrakı illərdə bu quruma Azərbaycanın bir sıra görkəmli şairləri rəhbərlik ediblər. Yazıçı Anar dedi ki, Azərbaycanın dövlət müstəqilliyinin bərpasından sonra Yazıçılar Birliyi milli ədəbiyyatın ana dilinin qorunub yaşadılmasında, Azərbaycançılıq ideologiyasının formalaşmasında böyük xidmətlər göstərib. Qarabağ məsələsi ortaya atılan gündən bu ədalətsizliyə qarşı ilk etiraz səsini qaldıran ictimai təşkilat da məhz Azərbaycan Yazıçılar Birliyi olub. Mədəniyyət və Turizm naziri Əbülfəz Qarayev çıxış eləyərək Yazıçılar Birliyinin Azərbaycan ədəbiyyatındakı rolundan danışdı. Bildirdi ki, Azərbaycan Yazıçılar Birliyi dünyanın ən böyük birliklərindən biridir və hər zaman dövlətin diqqət mərkəzində olub. Tədbirdə Yazıçılar Birliyinin 80 illik yubileyi münasibətilə bir sıra ölkələrin görkəmli şair və yazıçıları da təbriklərini çatdırdılar. Sevinç İskəndərova, Vüsal Vidadoğlu, Arzum Nuruşzadə, Azərtac.